Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Əliyevin mesajından sonra sürpriz qərar. Geri çəkilirlər. Bakıya gələn qonaq Ermənistanı silkələdi. Bu, yeni fəlakət deməkdir. 27 ölkə toplanır. Azərbaycan müzakirə olunacaq. Sexdəki partlayışda yaralananların son durumu açıqlandı. Əməkdar artist vəfat etdi. Ermənistan Başnaziri Nikol Paşinyan Konstitusiyadan Azərbaycana ərazi iddiası ilə bağlı istinadı çıxarmağa çalışır. Telegraf.com xəbər verir ki, bunu erməni siyasi ekspert Mani Ananyan deyib. Ekspert Ermənistan rəhbərinin məsələ ilə bağlı son iki açıqlamasına diqqət çəkib. Stad. Paşinyan yanvarın 20-sində partiya üzvləri ilə iclasında bəyan etdi ki, İravan Bakıdan, Bakı da İravandan bir-birlərinə ərazi tələblərinin olmayacağına dair təminat istəyir. Bundan bir gün əvvəl Paşinyan Ədliyyə Nazirliyində yeni konstitusiyanın zəruriliyi barədə açıqlama vermişdi. Paşinyanın bu iki açıqlamasının məntiqi bir-birinə tam uyğun gəlir. Azərbaycan Prezidenti İlham Əliyev hələ ötən ay bildirmişdi ki, Ermənistanda revanşist meyillərin olmayacağına dair etibarlı təminat lazım. Həmin təminatlar nədən ibarətdir və Ermənistan nə etməlidir? Ermənistan Konstitusiyasının birinci cümləsində 1990-cı ildə qəbul edilmiş müstəqillik bəyannaməsinə istinad edilir. Burada isə Qarabağdan bəhs olunur. İndi Paşinyan nə üçün Konstitusiyanı dəyişdirmək və ya yenisini qəbul etmək istədiyini, bunun Azərbaycan Prezidentinin tələbləri ilə bağlı olub-olmadığını açıqlamır. Eyni zamanda o qeyd edib ki, Ermənistan-Azərbaycan nizamlanması ilə bağlı son danışıqlar bir-birindən ərazi tələblərinin olmaması məntiqinə əsaslanır. Ananyan hesab edir ki, Ermənistan Başnazirinin bu istəyi Konstitusiya və ya müstəqillik bəyannaməsindən Azərbaycana ərazi iddiası ilə bağlı istinadı çıxarmaq məqsəd daşıyır. Paşinyan hətta Ermənistanı hüquqi prosedurlarla da Qarabağ haqda düşünmək imkanından məhrum etməyə çalışır, ekspert əlavə edib. Fransanın bölgədə oynadığı oyunlar Ermənistan üçün yeni fəlakətə gətirib çıxara bilər. Bunu erməni siyasi ekspert Qraçiya Manukyan deyib. Ekspert Ermənistana yeni vədlər verməsinə baxmayaraq Azərbaycanın Fransa üçün önəmli ölkə olduğunu iddia edir. Stat. Son günlər Fransadan verilən iki mesaj Paris'in bölgəmizdəki fəallığından xəbər verir. Birincisi, Fransa prezidenti Macron silahlı qüvvələrə müraciətində bildirdi ki, diqqətdə olan Balkan və Ermənistan, xüsusən də Ermənistan məsələsində Paris'in mövqeyini gücləndirəcək tarixi qərar verilib. Yeni Xarici İşlər Naziri Stefan Sejourn da Fransanın Ermənistana davamlı dəstəyini vurğuladı, ədalətli və davamlı sülh arzusunu vurğuladı. Fransa senatında Azərbaycan əleyhinə qəbul edilən qərardan sonra Azərbaycan parlamentində bu ölkəyə sanksiyaların tətbiqi, Fransa biznesi o cümlədən nəhəng total şirkətinin ölkədən çıxarılmasının zəruriliyi ilə bağlı fikirlər eşidilir. Bu arada 44 günlük müharibədən sonra belə Fransa Azərbaycanla münasibətləri korladığı vaxtda Total'ın rəhbərliyi Azərbaycanın rəhbərliyi ilə görüşərək əməkdaşlığı müzakirə edib. Fransa da Azərbaycanla əlaqələri tamamilə kəsməməyə çalışacaq. Fakt budur ki, Azərbaycanın enerji sektoru və ya neft qazı Fransaya lazımdır. Fransa Azərbaycanda Böyük Britaniya ilə rəqabətə girmək, öz maraqlarını önə çəkmək üçün çalışır. Əvəzində Azərbaycan Britaniya ilə əlaqələrini gücləndirir. Ötən həftə Azərbaycan Başnaziri Əli Əsədov British Petroleum-un nümayəndələri ilə görüşərək Qarabağda günəş enerjisi layihələrinin həyata keçirilməsi məsələsini müzakirə edib. Azərbaycan Avropa ölkələri arasında Britaniyaya üstünlük verdi. Yeri gəlmişkən Ermənistanda da fəallaşmağa başlayan Britaniya bizi də öz tərəfinə çəkməyə çalışır. Avropa dövlətlərinin hansı maraqları güddüyü bəllidir. Həm Fransa, həm də Britaniyanın maraqları qətiyyən Ermənistana yönəlməyib. Sonda yeni fəlakətə gətirib çıxara bilər. Bugün Brüsseldə 27 üzv dövlətin Xarici İşlər Nazirlərinin iştirakı ilə Avropa Birliyi Xarici İşlər Şurasının toplantısı keçiriləcək. Sessiyaya Avropa Birliyinin Xarici Siyasət Xidmətinin rəhbəri Josef Borrell sədirliyə edəcək. Şuranın Ukrayna və Yaxın Şərq məsələlərini müzakirə edəcəyi bildirilir. Azərbaycan və Ermənistan arasındakı son durumda müzakirə olunacaq mövzular arasındadır.
Yanvarın 15-də Bakı şəhəri Binəqədi rayonu Kunanbayev küçəsinin yaxınlığında sexdə partlayışla əlaqədar Nərimanov tibb mərkəzinin nəzdində olan yanıq mərkəzində 7 nəfərin müalicəsi davam etdirilir. Bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyindən məlumat verilib. Bildirilib ki, müalicə alan 7 nəfərdən ikisinin vəziyyəti ağır stabil, 5 nəfərin vəziyyəti isə orta ağır olaraq qalır. Nərimanov tibb mərkəzində 1 nəfər, həmçinin klinik tibbi mərkəzdə də müalicə alan 1 nəfər ambulator müalicə üçün evə buraxılıb. Əməkdar artist Niftulla Əsgərov vəfat edib. Tanınmış aktyor ürək damar xəstəliyi səbəbindən 65 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Əsgərov 1959-cu ildə Lənkəran rayonunun Girdəni kəndində anadan olub. 1995-ci ildən Lənkəran Dövlət Dram Teatrında çalışıb. 2018-ci ildə əməkdar artist fəxri adına layiq görülüb. O, bir sıra filmlərdə və seriallardakı rolları ilə tanınıb.